Sentyabr ayının 23-ü Pensilvaniyanın paytaxtı Harrisburg şəhərində Pensilvaniyadakı Türk Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə 10-cu Mədəniyyətlər Festival tədbiri baş tutub. Ştat hökumətinin yerləşdiyi Kapitol binasında keçirilən tədbirdə müxtəlif xalqların mədəniyyəti, tarixi, musiqisi və yeməkləri təqdim olunub. Tədbirdə yerli hökumət və senatorluq nümayəndələri, eləcə də şəhər sakinləri qatılıb. Qeyd edək ki, əvvəlki illərdə tədbir yalnız Türkiyə Mədəniyyət Mərkəzinin nümayəndələri ilə təmsil olunsa da, son illərdə artıq tədbirin formatı böyüyərək Mədəniyyət Festivalı formatına keçib. Pensilvaniyanın başkənti Harrisburgda Pensilvaniya Senatosu və Məclisinin ən dəyərli yerində bizə 10 yıldır imkan tanıyan senatör və milletvekillerinin daveti ilə yaptığımız 10. Kültürler kutlaması, Cultural Celebration Day of Pennsylvania at Capitol, onu gerçekleştirdik bugün. 10. yıl olması hesabıyla çok önemli bizim için. Daha önce ilk 7 yıl yaptığımızda biz bunu Türk günü olarak yapıyorduk. Sonra karar verdik ki aslında bu burada bizim diğer kültürleri de bunun içerisine davet etmemiz, katmamız, bunun diğer yani değişik çeşitliliği kapsayıcı, kucaklayıcı bir ortam oluşmasına faydalı. Onun için Kültürler Günü diyoruz Pensilvanya'da. Çin Kültür Merkezi, Pakistan Amerikan Kültür Merkezi, Bosna Kültür Merkezi ve Camisi, Hispanic American Kültür Merkezi, Azeri Türkleri ve Pensilvanya'da bulunan diğer Türk kuruluşları, Türk derneklerinin katılımıyla yaklaşık 15 tane ayrı dernek ve vakıfın beraber katılımıyla yaptığımız bu yıl, son 3 yılda bu şekilde değiştirdik. Onun için onların da katılımı bizim için çok değerli oldu. Bu iki tədbirdə ilk dəfə olaraq New York Azərbaycanlıları Assosiasiyası və eləcə də Pensilvaniya ştatının Mekansburg şəhərində yaşayan Azərbaycanlılar qatılıb. Tədbirdə qurulan stenddə Azərbaycanla bağlı məlumatlar verilir, mədəniyyətimizə əks etdirən atributlar sərgilənirdi. Çox şadam burada Azərbaycan mədəniyyətini təmsil etməyə. Bizim stendimizi gördünüz, stendimiz burada ən gözəl stend bizim stend oldu. Hər nə qədər son bir həftədə hazırlığımızı gördüksə də stendimiz çox gözəldir. Gördünüz, yəni həqiqətən Azərbaycan mədəniyyətinə aid musiqimizə aid sazımız, kaman çalımız, tarımız, defimiz hamısı buradadır. Milli qəfətlərimiz buradadır, uşaqlarımız buradadır. Və burada yaşayan, Harrisburg civarında yaşayan, Mekansburg'da yaşayan bir belə 15-20 nəfər də buraya iştirak etdi. Bu da bizim üçün böyük bir sürpriz idi. Çox böyük bir, yani güzel bir gün idi, güzel bir sürpriz oldu. Çox şadam ki, biz buradayıq, Azərbaycan mədəniyyətini tanıdırıq. Və standımıza kongresmenlər, ensemblemenlər gəlir, soruşurlar. Biz onlara flyer dağıtdıq Azərbaycan haqqında ki, Azərbaycanın mədəniyyəti, Azərbaycanın tarixi haqqında. Böyük maraq uyandırdı. Çox şadır ki, hakikaten burada belə bir güzel gündə biz bu belə bir tədbirin iştirakçısı olduq. Üç saat davam edən tədbirdə həmçinin türk, fars, Azərbaycan, ərəb dillərində mahnılar ifa olunurdu. Harrisburg şəhərindən Bayram İskəndərov, Amerikanın səsi üçün.